Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Kanalımda hər birinizi xoş gördük. Bugünkü videomuzda iftar üçün çox dadlı, ləzzətli mantı hazırladım və sizlərlə də paylaşmaq istəyirəm. Mən mantımızı qoyun əti ilə hazırladım, yağlı, quyruqlu qoyun əti ilə. Sizlər istəsəniz cavan dana əti ilə də hazırlaya bilərsiniz. Deməli, 800 qram dana ətini ət maşından keçirdirəm, bir kənarda gözlədirəm və keçirəm xəmiri yoğurmağa. Xəmir üçün 800 qram un götürmüşəm. Üzərinə dolu olmayan bir xörək qaşığı duz əlavə edirəm və qarışdırıram. Bunları qarışdırdıqdan sonra üzərinə ağlı sarlı bir ədəd yumurta əlavə edirəm və aparan qədər adi ilıq su əlavə edərək orta yumşaqlıqda bir xəmir yoğururam. Əgər unu 1 kiloqram götürsəniz, onda duzu da bir xörək qaşığı dolu götürə bilərsiniz. Amma mən 800 qram undan istifadə etdiyim üçün ona görə duzu tam doldurmadım. Yəni bir silə xörək qaşığı, tam dolu olmayan xörək qaşığı duz istifadə etdim. Və gördüyünüz kimi su da aparan qədərdir. Burada mən suyu tam stəkan ölçüsü ilə götürmədim. Göz ayarı olaraq əlavə edirəm və nə çox yumşaq, nə də çox bərk olmayan orta yumşaqlıqda bir xəmir yoğururam. Dəyərli izləyicilərim, hal-hazırda kim hardan videomu izləyirsə, hər birinizdən çox xahiş edirəm ki, videomuzu izləyərkən saniyənizi ayırıb yuxarıda gördüyünüz bəyən düyməsinə toxunaraq videolarımızı bəyənməyi unutmayın və əgər videolarımızı bəyənirsinizsə, mütləq yaxınlarınızla da paylaşın. Və gördüyünüz kimi xəmiri yaxşı yoğurdum. Xəmiri yoğurduqdan sonra üzərini bir salafanla, çay dəsmalı ilə örtüb masanın üzərində bir 10 dəqiqə gözlədirəm. Və bu 10 dəqiqə müddətində də mən içliyimi hazırlayıram. İçli üçün də qeyd etdiyim kimi 800 qram qoyun ətini, yağlı qoyun ətini quyruqla birlikdə ət maşından keçirtdim və 3 ədəd orta boy soğanı xırda doğradım. Soğanı özüm ət maşından çəkmirəm ki, çox suyu çıxmasın. Və xırda doğradıqdan sonra üzərinə 1 çay qaşığı duz əlavə etdim. Duzla birlikdə soğanı yaxşı əlimlə ovuram. Əlimizlə ovarkən də duz dəydiyi üçün soğan öz suyunu bir qədər də çıxardır. Daha sonra isə ovcumun içərisində soğanı sıxıram, yəni suyu çıxsın və sıxdığım soğanları da ətin üzərinə əlavə edirəm. Soğanın suyunu ona görə sıxıram ki, mantılar bişərkən xəmirə öz suyunu salmasın. Və gördüyünüz kimi belə bu cür bir qədər təbii ki tərkibində suyu qalır, amma biraz suyunu sıxıb və əlavə edirəm ətimizin üzərinə. Bura zövqə görə qara siot əlavə edirəm yarım çay qaşığı, 1 çay qaşığı yarım da yenə də duz əlavə edirəm və yaxşı ətimizi əlimlə bir qədər yoğururam. Kimin ki təzyiqi var, qoyun ətini yeyə bilmir, onda yenə də qeyd edirəm, yağlı dana əti ilə də hazırlaya bilərsiniz. Yəni cavan dana əti ilə hazırlayın ki tez bişsin. Və ya qoyun ətini yarbayarı olaraq dana əti ilə də qarışdıra bilərsiniz. Təbii ki, bir qədər quyruqda istifadə etməlisiniz ki, dadlı alınsın. Və gördüyünüz kimi ətimizi yaxşı yoğururuq. Mantının əti yaxşıca yoğrulmalıdır. Və bir kənarda gözlədirik. Artıq ətimiz, içliyimiz hazır olduğu üçün keçirik xəmirimizi kündələməyə. Xəmirimiz də bir qədər dinləndikdən sonra xəmiri eyni bərabərdə olmaqla mən 4 hissəyə bölürəm. Və böldüyüm hər bir hissəni də kündələyirəm. Kündələrin də üzərini örtüb 10-15 dəqiqə gözlədirəm ki, bir qədər də kündələrini alsınlar ki, yayarkən, yuxaları açarkən rahatlıqla yayılsın. Mən 800 qram undan istifadə etdiyim üçün 800 qram da ətdən istifadə etdim. Məsələn, əgər 1 kiloqram un istifadə edəcəksinizsə, onda 1 kiloqram mütləq ət götürməlisiniz. Xəmirlərimizi kündələdikdən sonra qeyd etdiyim kimi üzərlərini örtürəm və bir 10-15 dəqiqə kənarda gözlədirəm. 10-15 dəqiqə keçdikdən sonra bir götürürəm. Nə çox qalın, nə də çox nazik olmamaq şərti ilə kündələrimizə un səpərək yayıram. Xəmir əgər yayarkən görsəniz ki, yapışır, mütləq un səpin. Kanalıma yeni qoşulan izləyicilərimin nəzərinə çatdırım ki, yenicə açdığım Kəmalə Kərimli 82 vlog kanalıma da mütləq abunə olun. Əgər hələ də abunə deyilsinizsə, çünki yaza doğru həmin o vlog kanalımda da çox gözəl videolarım olacaq. Mənə dəyər verən, əl işlərimi bəyənən hər bir izləyicimdən xahiş edirəm ki, həmin kanalıma da abunə olun. İnşallah ki, peşman olmasınız. Və beləcə gördüyünüz kimi kündələrimizi bir un səpərək yayırıq. Yenə də qeyd edirəm, nə çox qalın yaymıram, xəmir bişməlidir, nə də çox nazik yaymıram.
orta yəni naziklikdə belə desək, xəmirimizi yayırıq. Yaydıqdan sonra mən üzərlərinə biraz fırça vasitəsilə bitki yağı, yəni qarğıdalı yağı biraz çəkirəm ki, həm xəmir yumşaq alınsın, həm də yağ çəkdikdə yəni bükməyə, bu kənar hissələri bərkitməyə belə ehtiyac olmur. İndi sizlərə göstərəcəm. Baxın, yağladıqdan sonra, yəni yenə də qeyd edirəm, aşırı yağlamırıq. Sadəcə biraz cüzi fırça ilə qarğıdalı yağından istifadə edirik. Kərə yağı burada məsləhət görülmür, çünki kərə yağı donur. Bizə lazımdır ki, xəmir yumşalsın. Ona görə biraz üzərinə qarğıdalı yağı çəkirik və ortalarına ətimizdən əlavə edirik. İndi göstərəcəm burada bükülməyində sizlərə. Baxın, yağ çəkdikdə kənarların bərkitməyə ehtiyac olmur. Sadəcə yüngül belə üzərinə atırsınız xəmiri gördüyünüz şəkildə bu cür və dartırsınız. Dartaraq xəmirin demək ki, uc hissələrini orta hissəyə gətirirsiniz beləcə və yalnız bu hissələri, iki hissəni bərkidirsiniz. Həm tez başa gəlir, həm çox rahat, çox asan bir üsuldur. Bu üsulla mütləq bükün, çox rahat bir üsuldur. Baxın, gördüyünüz kimi bükərkən xəmiri bir qədər dartıram, çünki yağ vurmuşuq, xəmir daha da yumşalıb. Baxın, beləcə üst-üstə atırıq və sadəcə bu iki hissəni biraz belə bükürük. Həmin hissəni də bükərkən mantılara bir qədər görünüş vermiş oluruq. Və istəsəniz bundan da biraz da böyük ölçüdə bükę bilərsiniz, kəsə bilərsiniz. Bu da artıq qalıb sizlərin istəyinə. Mantı bükülməyinin ən asan üsuludur bu üsul. Çox rahatlıqla tez-tez bu cür bükę bilərsiniz. Baxın, beləcə hamısını hazırlayıram. Videomuz çox uzun alınmasın deyə daha 4 gündən 4-ünü də mən yayıb, kəsməyini, bükülməyini sizlərə göstərmədim. Yalnız bir gündənin hazırlamasını sizlərə göstərdim. Və mantılarımızı hazırladıqdan sonra yenə də alt hissələrini qarğıdalı yağına, yəni duru yağa bulayırıq və hamısını mantı qazanının içərisinə yığırıq. Təbii ki, suyumuzu da qaynamağa qoymuşuq. Qazanın alt hissəsində suyumuz qaynayır və bunları da gördüyünüz kimi qabın içərisinə əlavə edirik. Su qaynadıqdan sonra bunları da yerləşdiririk üzərinə, qapağını qoyuruq və saata baxırıq. Tam 45 dəqiqə müddətində bunları ocağın üzərində bişiririk. Mantıların alt hissələrini yağladığımız üçün qətiyyən qazana yapışmır, çox rahatlıqla çıxır və çox ləzzətli, çox dadlı alınır. Onu da qeyd edim ki, mənim hazırladığım mantı, yəni 800 qram ətin, 800 qram unun mantısı 3 bu qədər mantı oldu. Yəni mən bir qabını sizlərə göstərdim, videomuz çox uzun alınmasın deyə. Sonradan 2 dəfə də yenidən bişirdim və 3 bu qədər mantımız alındı. Ailə sayına görə ərzaqların miqdarını artırıb və ya azalda bilərsiniz. Göz haqqınızı halal edin. Yeni videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Allah əmanət olun.